Əziz qonaqlar, dəyərli dostlar, inşallah ki biz də söylə instrumental ansamblu olaraq Ağdaş torpağından, Ağdaş rayonundan bugün Kürdəmirə sevgi dolu məhəbbət, qucaq dolusu səadət və bolluca musiqilər gətirmişik. Bəli xanımlar, bəylər, son zamanlar sosial şəbəkələrdə milyonlarla izləyicisi olan trend musiqiləri ilə sosial şəbəkəni alt-üst edən İsmail Ağdaşlı bugün sizin ocağın Kürdəmir torpağının qonağıdır və İsmail qardaşımın arxasında bax belə gözəl bir ordu dayanıbdır. Mən xüsusilə minnətdarımı bildirirəm bu ansamblın yaradılmasında, bu ansamblın ərsəyə gəlməsində İsmail qardaşımın atası Məmniyyətlə Salih müəllimə təşəkkür edirəm. Salih müəllim var olasın. Və bu ansambl Məmniyyətlə Valihin barmaqları ilə, o Valih, o Valihdir ki, İsmailin qardaşı, bizim ansamblın döyünən ürəyi elə sindizatorun özüdür. Valih, təşəkkür edirəm sənə, minnətdaram. Bəli, Telman qardaşım, simli alətlərin mahir ifaçısı Telman Aranlıya mən təşəkkür edirəm. Bravo, bravo, bravo. Udanlıqda, dəyərli qardaşım Vüsal müəllim, var olasan qardaşım, öpürəm əllərin, qolların var olsun. Mən Mövlan müəllimə təşəkkür edirəm. Bu günlərim Nur şəhəri, Mingəçevirdən bizim dəyərli qonağımızdır, əzizimizdir. Və digər bir sindizatorda məmniyyətlə İlkin qardaşıma təşəkkür edirəm. İlkin, öpürəm səni, var olasan. Böyük məmniyyətlə səs, rejissorumuz Hamız müəllim, təşəkkür edirəm. Qardaşım, sənin var olasın. Və bizim operatorlarımıza, fotoqrafımıza təşəkkür edirəm. Bu gözəl məclisi tarixin yaddaşında, sosial şəbəkədə işıqlandıran, bəli, söylə ansamblının möhrünü vurub imzasını atmış veteranımız, Qarabağ müharibəsinin qəhrəmanı Murad Dəmirova təşəkkür edirəm. İsmail əzizim, buyur. İnşallah ki, bizim xanım müğənni az sonra Kəmalə xanım Günəş böyük məmniyyətlə öz sevinç payını sizinlə bölüşəcək. İsmail əzizim, buyur. Buyur. Təşəkkür edirəm, Məhər müəllim, var olasınız. Təbii ki, bu gözəl sözlərin sahibi Məhər müəllim Şuşalı. Xoş gəlib, səfalar gətirmişsiniz. Mən də salamlayıram gələn qonaqlarımızı. Hər kəs xoş gəlib, səfalar gətirib. Həmişə bu elə obaya, Kürdəmir rayonuna, toylara gələk, bayramlara gələk inşallah. Hər birinizin qapınızda belə gözəl xeyir işlər, müsatlar olsun. Amin söyləyirəm. Balaca balamıza uzun ömür, can sağlığı, xoşbəxtçilik arz edirəm. İnşallah böyük toyunda iştirak edək, hamılıqla bir yerdə böyüklərə, valideynlərə, babalara, nənələrə göz aydınlığı verək. Bir daha, Məhər müəllim gözəl vurğuladı. Allah şəhidlərimizə qəni qəni rəhmət eləsin. Allah qazilərimizi qorusun. Allah əldə silah tutub bizi qoruyan, səngərdə olan əskərlərimizi qorusun. Amin söyləyirəm. Yaşa. Ay, bravo. Hə. Sağ ol. Yaşa. Dedi uğurlar olsun
düşmanlar kahrolsun. Alır Türk'e yar olsun. Dedi uğurlar olsun. Alır Türk'e yar olsun. Dedi uğurlar olsun. Ucal saçımdan belerde ucal saçım ne belerde ele benden salam olsun. Sizlere salam olsun. İmkan varsa keyfle yaşa. Elden verme gödək ömrü. Nə tez gəlib, nə tez gedib. Sanki qovur gülək ömrü. Dedim ömür getmə, dayan. Yaşamaqdan kimdi doyan? Qanun yazıb qərar qoyan. Kürdəmirdə min yazaydı gərək ömrü. Salam olsun qonaqlarımızdan o gözəl balamıza bir alqış olsun. Alqışlayan balamıza. Vətən qədri bilənlərə ki əskərlərə hamımızdan salam olsun. Elə bizdən salam olsun. Əzizim biz gəlmişik. Dərə təpə düz gəlmişik. Allah qismət eyləyib. Ay məhər məllim, bu gözəl elə, bu gözəl məclisə elə qonaqlarımızla biz gəlmişik. Gəzirsək kənarda, alırsan gəlindən, ölünən dərdindən, xəbərim yox məndən. Bu qədər